Biləsuvardan kanalımıza daxil olan şikayətlər əsasında rayona ezam olunan əməkdaşlarımız müraciət müəlliflərinin şikayətlərini araşdırıb. Məlum oldu ki, rayonun Çınarlı kənd sakini Söhbət Bağırova həmin kəndin bələdiyyəsi tərəfindən alqı-satqı yolu ilə obyekt tikməkdən ötəri torpaq sahəsi ayrılıb. Həmin torpaq sahəsi kətdən keçən su kanalının 5 metr mühafizə zolağından kənarda yerləşir. Şikayətçi bildirir ki, bu torpağa görə bələdiyyəyə 150 manat keçmiş icra başçısı Mahir Quliyevə isə 4000 manat pul ödəyib. Lakin neçə illərdir ki, vətəndaş ona ayrılan torpaq sahəsində tikinti işləri apara bilmir. Səbəbini isə şikayətçinin öz dilindən eşidək. Söhbət Dostyalıoğlu, Çınarlı kənd sakini. Bağırov Söhbət Dostyalıoğlu. Dostyalıoğlu, Çınarlı kənd sakini. Şikayətin nə ilə bağlıdır? Şikayətim 4 övladım var. Hərəsinin 2 az yaşlı körpəsi var. Daimi iş yerləri yoxdur. Özümün də həmçinin. Hələ pensiyaya çıxmamışam. Dövlətdən də hələ indiyə qədər nə sosial veriblər övladlarıma, heç birinə. Nə bir yardım olunub. Sahibkarlığa görə müraciət eləmişik bələdiyyə, torpaq verib bizə, satıb. Rayon icra hakimiyyəti onu təsdiqləyib, sərəncam verib tikintiyə, icazə verib və əmlakıma keçirib. Deyib, bu torpaq sənin əmlakındır. Bura əmlak komitəsinə aidiyyatı yoxdur. Belə deyib, bu qaydada da mən bu nahamal olduğuna görə bu sahəyə 90 kamaz torpaq daşıyıb tökmüşəm. Burada sütunlar vurmuşam 4 metr dərinliyində 10 dənə. Armatur almışam 2000 manatlıq. 3 maşın qrabil. Bir sözlə beton dökmüşəm. Tikintiyə başlayanda əmlak gəlib diyandırıb. Bura dövlət torpağıdır. Dövlət agentliyə məktub göndəriblər ki, bu torpaq dövlətindir, bələdiyyəndir, dövlətindir. Amma sənədlər bələdiyyə verir. Təsdiqləyiblər. Sonradan su idarəsi mühafizə zolağı gəlib, mühafizə zolağını qoyub 10 metr sənət göndərib Bakıya, agentliyə. Əslində sonradan getmişəm, mənə veriblər bu kanalın mühafizə zolağı 5 metrdir, su ötürmə qabiliyyəti 2.5-dir. 5 metr əvəzində 10 metri qeydiyyata alıb agentliyə ona görə mən çıxarışımı vermir. Torpağın çıxarışını vermir ki, mən tikintimi tikim. Elə işə başlayan kimi qaz gəlir, halbuki qazdan 10 metr aralıyam. Başqa kətlərdə qaz yapışıb binaya. Tikintiyə, kanalın üstündə, armaturlar vurub kanalın üstündə. Əgər icazə yoxsa, onlara niyə icazə verirlər? Bizi qoymurlar tikməyə. Mən də burada uşaqlarım üçün iş yeri olsun. Kəndin adamlarımdan 5 nəfər, 3 nəfər də gəlib onlarla işləsin. Əmək haqqısını qazansın. Məsələyə aydınlıq gətirmək üçün rayon icra hakimiyyətinə üz tutduq. Rayon icra hakimiyyətində vəziyyətin heç də qənaətbəxş olmadığını gördük. Məsələyə aydınlıq gətirməyə çalışsaq da aidiyyatı şəxslər münasibət bildirməkdən imtina etdilər. Dəyərli izləyicilər, indi mən bir-bir təqdim edəcəm bu sənədləri. Baxaq, görək, hörmətli ağsaqqalın şikayətinin əsası olaraq hüquqi sənədləri nədən ibarətdir? İlk növbədə qeyd edeyim ki, Çınarlı kənd bələdiyyəsi tərəfindən torpaq ayrılması haqqında aktdan çıxarış burada var. Məbləs var rayon Çınarlı Aranlı bələdiyyəsinin 28 oktyabr 2011-ci il tarixli 10 saylı qərarından çıxarış. Yəni bələdiyyə tərəfindən bu torpaq sahəsi alqı-satqı yolu ilə Söhbət Dostyalıoğlu Bağırova satılıb. İndi biz öyrənəcəyik ki, hansı məbləğdə bu vəsaiti köçürüb. Ondan başqa rayon icra hakimiyyət tərəfindən sərəncamla təsdiq olunub. Daha sonra rayon icra hakimiyyətinin memarlıq tikinti şöbəsi tərəfindən həmin hazırda durduğumuz yerin eskiz layihəsi təsdiq olunub. Yəni, lisenziya əsasından bunu mütəxəssis çəkib, sonra daha sonra razılaşdırılıb Biləsuvar rayon icra hakimiyyətinin memarlıq tikinti şöbəsi ilə və şöbənin müdiri baş memar təsdiq edir.
sənədlər baxış keçirilib, nümayəndələr gəlib, əmlak komitəsindən də gəlib, bələdiyyədən də gəlib, icra nümayəndəsindən də, memar da gəlib, su idarəsindən də hamı gəlib baxış keçirdiblər, bu yeri veriblər mənə. İndi mənə çıxarışa görə məni polis narahat edir ki, çıxarışın olmasa tikinti tikinməli. Çıxarışı da dövlət agentliyi təsdiq etməlidir. Ona da məktub icra hakimi çıxdığına görə təzə icra hakimiyyəti yoxdur, məktubu göndərmirlər. Mən örgənmişəm hüquqşünaslardan, gerbli sənədlə göndərmək olar, qol pesat olmasa da. Rayonun gerbli sənədində mənim sənədimi göndər 5 metr mühafizə zolağımı, orada baxsınlar ki, 5 metr mühafizə zolağı. Əvvəl göndəriblər 10 metr. Halbuki bunun 5 metrdir mühafizə zolağı. 10 metr göndəriblər ki, mənə torpaq agentlik oradan təsdiq ekspert eləməsin. Mən neçə illərdir mənə yuvandırırlar, indi də gədə yuvandırırlar. Neçə ildir təxminən? Təxminən mən 6-7 ildir bu torpaq üstə əlləşirəm. Orada, burada, o məktəbdə, bu evimin heyvanın, malın satıb qoymuşam bura. Nə qədər pul ödəmişsiniz, Aqsaqqal? Nə qədər pul ödəmişsiniz bələdiyyəyə? Bələdiyyəyə 150 manat. Gəlin səmimi olaq da biraz. Səmimi 150 manat bələdiyyə ödəmişəm. Yəni siz 150 manat... Rusumlara görə başlayıb Mahir Quliyevə pul verilib 4000, deyib o bütün rusumlar, əmlakın, bütün rusumlar ödəniləcək, ona görə 4000 Mahir Quliyevə vermişəm. Ümumilikdə 4000 bu... 4150 manat. Ümumilikdə 4150 manat. Pul əlimlə nağd vermişəm. Bura 90 kamaz, 3000 manatlıq torpaq dökmüşəm. 4-5 min manatlıq armatur, qum, simend işlətmişəm. 1500 manatdan çox xərcim çıxın mənə. 15 minə artıq xərciniz çıxın. 4000. Dəfələrlə də 10 dəfə Cəllabada idarəyə gedmişəm. Mirzəlalın yanına, əmlak komitəsinin müdürü. O gedirəm onun yanına göndərir, əfsərin yanına. Əfsər Sonra əfsər deyir, müdür odur, mənim yanıma niyə gəlsin, ora kanaldır. Hər kanaldırsa, onda bu ev də kanaldır. Oradan gələn kanalı göstərirsə, onda bu ev, o evi çək. Onda bu ev də kanal, əgər bu mühafizədədirsə, o ev də mühafizədədir. Kanal onda belə gedib, indi dönüb belə gedib. Hal-hazır ki, vəziyyətə baxmırlar, kanal ardadır. Obyekt ardadır, buna baxmırlar, heç kəs baxmır. Gəlib... Baxırlar, gedirlər, nəticədə aydındır, aydındır. Nəticə etibarın görmürəm. Aydındır, söhbət müəllimi, aydındır sizin müraciətinizi işıqlandıracaq, aidiyyəti qurumların da buna münasibətini öyrənməyə çalışacaq inşallah. Yəqin ki, aidiyyəti qurumlar münasibətini bildirəndə bir açıqlaması olacaq bu problemlərin yaradılmasının. Əsasının bir açıqlaması olacaq. Hansı əsasından bu problemlər yaradılır? Hər bir halda biz sizin sənədlərinizə baxış keçirdik və bunu lentədə aldıq kamera ilə. Müvafiq sənədləriniz var, düzdür, çatmayan sənədlər var, amma yenə də ilkin etapda bəli, sənədlər var. Ona görə də mən tikindini düşəmdim. Aydındır. Kadrlardan gördüyünüz kimi bu su kanalının ətrafında həqiqətən də obyektlər inşa edilib. Özü də düz su kanalının mühafizə zolağında heç bir məsafə gözlənilmədən. Belə çıxır ki, biləsi var rayonunda kimin adamı və ya kifayət edici pulu varsa istədiyini edə bilər. Lakin işbazların istəyinə uyğun maddi imkanı olmayan Söhbət Bağırov kimi vətəndaşlara süni maniyələr yaradacağı mütləqdir. Əvvəl vətəndaşın pulunu əlindən alırlar, daha sonra ona problemlər yaşadırlar. Qeyd edək ki, Söhbət Bağırovun şikayəti əsasında araşdırmamız nəticəsində bu məsələdə cinayət faktlarının olması aşkarcasına görünür. Bu səbəbdən də Cinayət Prosessual Məcəlləsinin tələblərinə uyğun olaraq, kütləvi informasiya vasitəsi olaraq əldə etdiyimiz faktları və materialları yayımdan dərhal sonra rəsmi məktubumuzla aidiyyət üzrə təqdim edəcəyik. Əkbər Sadiyev müqabili Söynov Ümid TV biləsi var.